Herkese salamlar, bugün sizlere bir işte Age of Civilization 2'də yeni bir bölümle karşınızdayım. Bugün 3-cü bölümü çəkirik. Kısa müddətdə Ermənistanı yox olan bölümüdür. Belki gəlirlərini %25 artıraq. Artıraq deyəndə, yəni diplomasiyadan nə deyirsinizsə bunu texnoloji planlarından artıraq ki, daha çox vergi alaq, xalqımız daha çox pul qazansın, biz də daha çox pul qazanaq ki, daha güclü bir dövlət halına gələk. Yönetim artıraq, yönetim lazımlı şeydir, ordu baxım lazımlıdır, araşdırma lazımdır. Bu bölümdə nə edəcəyik? Qısa müddətdə Ermənistanı yox eləyəcəyik. Keçən bölümdə bəzi şeylər oldu, uduzduq. Yəni uduzmadıq əslində, İranı işğal eləmişdik bir hissəsini, amma biraz problemli bölümü idi həmin bölüm. Yəni çünki baxın da çox zəifləmişdik. İndiki ekonomimiz qədər ekonomimiz var idi. Torpaqlarımız daha böyük idi. Ermənistan daha zəifdi, Gürcüstan daha zəifdi bu bölümdə, yəni başlayanda. Nəysə, indi ilk eləyəcəyimiz iş, ilk 5 turda erməniləri yox eləyəcək, yoxsa zəif şeydilər və Yerevan, gördüyünüz kimi gedib bu yanlara alacaq. Yerevan niyə buradadır? Burada nəysə, adlar fərqli yerlərdədir. Alacaq, indi 5-ci turdayıq dostlar, burada adam basaq 10.000 nəfər. Keçən videomuza 300 insan baxdı, çox sağ olun, təşəkkür edirəm. YouTube 12.000 nəfərin qabağına çıxarmışdı. Bu videonu inanıram ki, daha çox adamın qabağına çıxaracaq və daha çox izlənmə qazanacaq. Əgər videomu bura qədər izləmişsənsə, abunə ol, like at və aşağıdan komentə 3-cü bölüm, 4-cü bölümün gəlib gəlməməyini istədiyini yaz. İndi bu bölümdə Gürcüstanla Ermənistanı işğal edib, Qafqazın sahibinin kim olduğunu onlara göstərəcəyik. Bundan sonraki bölümlərdə də qədim Səfəvi və Əfşar torpaqlarını, Qacar torpaqlarını tərkibimiz altına qatacaq. Komment yazanları adlarının yadımdan çıxıb, amma gələn videoda komment yazanların adlarını çəkəcəm. Hər iki videodan bir komment yazanların adlarını çəkirəm bildiyiniz kimi. İndi nəyə 10.000 əsgər saxlayaq. Əslində 15.000 saxlamaq daha məntiqlidir. 10.900 geçsin. Bunlar da geçsin. Buradakı əskərləri dağıdıram, dağıtmaq vaxtıdır çünki 42 dəqiqəlik video çəkmişdim və izləyənlər çox oldu. Abunəmiz də artdı. Hamza yəni təşəkkür edirəm. Ermənistan gördüyünüz kimi yəni çox belə zəif dövlət idi. Adın İrəvanın adını mən dəyişmişəm bu videodan əvvəl. Buranın adını Qarabağ eləmişəm. Bu bölgənin adını bilmirəm. Yəni bizim torpağımız olsa da adını bilmirəm. Onu araşdıracağam, internetdə dəyişdirəcəm. Gördüyünüz kimi artıq torpaqlarımızı geri qaytaranda İrəvan oldu buranın adı. Buradan da görə bilərsiniz. Orada burada yerlər Asiyadayıq. İndi nə edəcəyik? Pulumuz var. Yığdığımız pulundan burada assimilasiya işlərinə başlayacağıq. Gördüyünüz kimi ermənilər Azərbaycanını saxlamamışdılar. Yəni Qarabağ bölgəsində. Buna görə təzədən Azərbaycanın fərqli rayonlarındakı Qarabağları yollayacaq, öz vətənlərinə geri qaytaracaq. Bu bölgələri belə geri qaytardıq. Səsim niyə elə çıxdı? Türkiyə ilə müttəfiqi əlaqələrimizi yaxşılaşdıraq. Niyədirsə 100 əlaqəmiz 75-ə düşüb. İranla əlaqələrimizi yaxşılaşdıraq. Əsas da Rusiya ilə yaxşılaşdıraq ki, videomuz kesin dəvək ki, 2-ci bölümdə bitməsin. Babat ordu saxlayırlar bunlar. Bunlara qarşı necə qarşı yəni müqavimət göstərəcəm, inanın bilmirəm. Babat güclənirlər çünki 250 əsgər basaq buradan da. Bakının adamı qalmayacaq. Burada oyunda bir şey var. Hansı rayondan daha çox əsgər bassın, o rayonun adamı, yəni əhalisi azal. İnadım. Əsgər dağıt demədim. Əsgər etməkdən dağıtıram. Əlim səhv eləşdirir. Görən 21.000 əsgərimiz var. Gürcüstan əslində bizdən zəifdir, həddindən artıq zəif bir dövlətdir. 196.138.000. Bir girişdə Gürcüstanı yox eləyə bilsəydi, qəşəng olardı. Ona görə də bura əsgər yollayacağam. İrəvanda da əsgər basacağam ki, bura doğru irəliləməyə. Onun üçün də 50.000 zat pul yığıram yavaş-yavaş. Bu bölümdə qısa müddətdə 2.000 əsgər nədir? 2.000 əsgər nədir? İnsan qalmayıb ya. Vətənimizdə 8.000 də buradan. Çox sağ ol qardaşım, təşəkkür edirəm. Yəni inanın Türkiyəyə yardım eləmək istəyərdim, amma mən bilirəm ki, Maleziya yəni Türkiyə üçün zəif bir dövlətdir. Maleziya gəlib Türkiyə torpaqlarına çıxa bilməz. Yəni gördüyünüz kimi Türkiyə Maleziyaya hücuma hazırlaşır və dünyanın obisi hara gedir abi? Maleziya gördüyünüz kimi yəni Türkiyə hardan hara gəlir? Buradan çıxır. Bu Qara dənizdə, Dağ dənizdə, bilmirəm qarışdıra bilərəm. Buradan gəlir, Afrikanı bir dəfə quru gəlir, gedir çıxır
Hindistan denizin Hindoçağı'nda Çeti, oradan da gelir çıkır Malezya. Yani mənim ora əsker aparacaq qədər pulum yoxdur. Hər ay mənfi 2458 çıxırdan neyinə məliyəm ki mən? Bir de videomu təzə izləyirsinizsə, abunə olun, like atın və comment yazın. Biraz özümü itirdim. Bilirsiniz niyə belə biraz enerjim azdır? Çünki neçə dənə video çəkmişəm, alınmayıb. Bu proqramdır, nə bilim, dükana baxıram, oradan zərg basılır, otağa reski kimsə girir və videolarımın hamısı xarab olurlar. Bu səbəblə də yəni mən görürsünüz də video çəkə bilmirəm, yəni belə rahat çəkə bilmirəm videolarımı. İndi eləyəcəyimiz işlədi, 1000 nəfər bura yollayaq, defansda qalsınlar. Çünki o boşluq tapıb girə bilərlər oradan torpaqlarımıza. Demək 20.000 nəfərin 15.000-ini, 18.000-ini elə bura yollayaq. Geridə qalanlar bura irəlləsin. 10.000 nəfər 8.000-ini bura irəlləsin. Digərlər də bura irəlləsin və bismillah. Yəni necə deyirdi? Bizim bir şuarımız vardı. Ya Məhəmməd ya Əli, Azərbaycan ordu, Azərbaycan irəli. Dedi və irəliləməyə başladıq. Görək boşluğu. Baxın. Uzaq görən bir hökmdar olmaq bunu zərəkdirir. Yəni uzaq görən olmağın axırı belə olur. Yəni qabaqcadan başa düşdüm ki mən temanı. Yəni hiss elədim ki onlar bunu eləyəcəklər və qarşısını aldım. Yoxsa Gəncana əlimizdən alacaqdılar. İndi uzaq görənliyi eləyirəm və boş söhbətlər challenge. 6.000 nəfər bura doğru irəlləsin. Siz bura doğru irəlləyin. Gürcüstan yəni normalda bu qədər rahat alamırdı. Necə oldusa alırıq. Görünür alırıq yəni. Keçən bölümün acığını çıxıram. Rusiya yəni bizə aman vermədi. Bölümdə o qədər dedim Gürcüstan alacağam, Gürcüstan alacağam. Elə bil mənə qarğış eləmişdi. Heç vaxt alamadım Gürcüstanı bu səbəblə də. 800 nəfər bura gedin. Əgər bu boşluqdan istifadə edib, əgər alsa ya torpaqlarımızı. İnanın batarıq, qurtaran məriyi. Ağırda arxası kəsilməz və gördüyünüz kimi ağırda arxası kəsilmir, əzizi bil. Belə eləmədə, rahatlıqla canıbı tapışırdı, Əzrail ilə futbol oynayırlar evində. Alacam bu yanına, gözləyim, geri alacam, onlar yəni istəklərinə çatanmayacaqlar. Görünür, satırlar, amma mən buna imkan verənmərəm. İmkan verməyəcəm, istəyinizə çatasız. Siz bütün Qafqaziya Azərbaycanın olacaq. Qafqazın əsl sahibini bu günlər hamımızın qabağında göstərəcəm Qafqazın sahibi kimdir. Ayda, bütün torpaqları alan birəm. Heç olmaz, sən bu qədərin ver, mən narahat olma, sənin işi bəlli edəcəm. Neçə turluq barış imzaladıq biz? 4 Ağustos 2021, qısa 30 turluq zat bir, 2 illik barış imzalamışıq. Nəyə? Xeyirlisi deyək, dostlar. Əlbəttə, nəyəcəyik, xeyirlisi deyək. 3 dənə də Gürcüstandan yerə bölgəni torpaqlarımız altına qatdıq. Yaxşı olar inşallah görək də. Torpaqları asimilə eləyənə qədər onsuz da, yəni Gürcüstanın digər torpaqlarını da qatıb, bütün Qafqaziyanı toplayacaq. Bu videoda Qafqazın əsl sahibinin kim olduğunu bütün, yəni hər kəsə, bütün dünyaya sübut eləyəcəyik dostlar. Bunu biz eləyəcəyik bu videoda. Amma bu video bilmirəm nə qədər uzun olacaq. Çox uzun olmaya da bilər, qısa da ola bilər. Keçən video 42 dəqiqə idi, yəni maks videoydu. Yəni 1 həftə 3 gündə 60 dəqiqəlik video paylaşdım yəni. Kimsə nəysə məktub yollamışdı. Kenya, problem yoxdur. Yəni dünyanın obisi başındakı ölkəsən. Yəni imzalamayıb deyəcəm. Nə olacaq ki, imzalayayım da. İndi baxın, buranı da öz rəngimizə bulayandan sonra, bütün buranı, bütün Qafqaziyanı toplayandan sonra qəşək bir skrin alıb qapaq fotoğrafını oradan çıxaracam, yəni qabaq kiçik şəklini. Yəni, səmimiyyət budur da, videoda kiçik rəsmi sizlərlə birlikdə kəşf eləyirəm, tapıram yəni. 2022-ci ildə turu tez-tez keçək, burada yaxşı klaviaturan səsi gəlməz, yəni mişqan səs gəlsin. Mişqan səsi yəni daha az olur da. Bura niyə asimilasiya olmayıb? Nə qədər pul yedizdirməliyəm ki sizə mən? Doymur, elə gözləri doymur. Burada yəni siz görürsünüz nə qədər asimilasiyanın getdiyini. Bu torpaqlar bir müddətdən sonra yəni Azərbaycanlılar olacaq artıq. Buradan sonra borçalı bölgəsi də aldıq borçalımızı bir hissəsini. Tiblisi, Tiblisi ala bildiyimiz. 25-dən artdı, art görək ki, sülh vaxtı qutaracaq, hələ torpaqlar asimilasiya 150-dədir.
Görək dünyada vəziyyət necədir? Döyüşlər nə yerdədir? Kim-kimlə döyüşür? Və Çin-Rusiya döyüşü yenə olub. Oo, Amerika dünya birincisi. Deyil. Bu qədər torpaq alıb, bütün Amerikanı işğal edib. Hələ də Çin dünya birincisidir. Rusiya ikincisidir. Amerikaya baxın. Amerika yəni böyüdükcə böyüyür. Üç dünya gücü. Bir dənə Meksikanı alsa, Kubanzada alsa, bütün Amerika onun olacaq bitəsi. Çin-Rusiya döyüşü görə necə olur? Bizdə asimilasiya işləri zat gedərkən bizdə Çin-Rusiya döyüşünü izləyək. Aksiyonsuz keçirdi bölüm dediniz. 42 dəqiqədə bir dənə, iki dənə döyüş elədin dediniz. Alın bu da sizə döyüş. Nə qədər böyütdüm Azərbaycanımızı. Alın bu da sizə döyüş. Döyüş. Keçən bölümdəkindən daha çox torpaqlarımız var və Çin döyüşünü də izləyirik. Belə simitçik azad varımız. Sabahın çayınızı süzün. Kökədən məşədən götürün özünüzə. Beynimizi söyküyün. Telefonda sizə telefon qoyun, söküyüm bir yerə, nəli vəkəzada baxın elə. Televizorda izləyirsənsə, televizorda bax, yəni uzan divanda. Kompüterdə izləyirsənsə, stola söküb elə bir, yəni rahat özvə bir yer düzəld və kef elə. Bizim barış, dostluğumuz nədir, düşmənliyimiz, yəni qatıqlanmıyor. Yəni, bitdi bizim imzaladığımız sülh. Yaxşı, pis deyil, asimilasiya eləmişəm. Sülh bitdiyinə görə nə deməkdir? Gürcüstan da bizə savaş elan eləyə bilər hər an. Bunun qarşısı 300 min pulumuz var, 19 min əsgər alacaq. Keçən dəvəkindən daha çox əsgərlə Gürcüstan torpaqlarına doğru irəliyirik. İnşallah yəni, yenə yaxşı olacaq. Bütün torpaqların tərkibimiz altına qatacaq. Pulumuz yenə mənfiyə girdi. Yəni, mənim pulum mənfiyə girməyəndə qala bilmirəm belə içi. O qorxaqlığı görürsən, saldım. Gördü mən savaşa girirəm. Pakt imzala. Fas. İmzalayaq qardaşım. Problem yoxdur. Yəni mən belə təmiz qəlbli insanım. Heç kimə istəməm, yəni problem çıxarsın. Çox belə şey danışdım. Biz buradan irəliyim, bura doğru. Bütün Qafqaz, yəni Qafqazın sahibinin kim olduğunu bu günləri burada sübut edirik videoda. Yəni oyunda deyirəm də. Bu videoda hər şeyi ciddiyə almayın, Gürcüstandan izləyən varsa. Amma Ermənistan məsələsini ciddiyə ala bilərsiniz. Ermənistan bizimdir, bizim, yəni torpaqları bizimdir. Bizim torpaqlarımızda saxta dövlətlər qururlar. Yoruma yazın ki, şərəfsiz Ermənistan. Şərəfsiz ermənilər yazın, hashtagliyin qoyun ora. Spamlasalar da mənim üçün problem yoxdur, heç nə eləyənməzlər. Torpaqları imzalayayım, sonra asimilasiyaya başlayaq, boş yerə pul imzalamayaq. Və görək bütün Qafqaziya və bütün Qafqaziya torpağı sadəcə 3 ildə bütün Qafqaziya tərkibimiz altına alındı. Asimilasiya işlərinə də başlayırıq ki, nəyək? Videomuz əlbəttə ki, yəni o nə deyirdim mən sizə bayaqları. Qapaq rəsmi, yəni kiçik rəsim götürməliyəm. Bunun üçün də göm yamyaşlı olmalıdır. Bütün torpaqları, yəni asimilasiya elədiyimi videonun əvvəlində bildirməliyəm ki, video daha çox tik alsın, daha çox insan baxsın. 12 min nəfərdən, yəni 300 nəfərin videoya girib izləməyi məncə heç pis deyil. Keçən videoda elədiyimizdən daha çoxun 13 dəqiqədə elədik, daha gücləndik. 20 dəqiqədən çox eləyək videomuzu, ondan sonra qutaraq 20 dəqiqədən çox eləmək yaşayar. Pul zat qazanmıram videodan, sadəcə istəyirəm biraz daha uzun videolar olsun, qısa videolar çəkməyi xoşlamıram. Nə qədər oldu? Ekonomimiz 320.000, 800.000, bu da 320.000, 1.200.000, 300.000 eləyir, bu da 400.000. Yəni, birləşsək İran yox olar. İranla demək olar ki, yaxın güclərdəyik. Yəni, birləşsək İranı yox eləyərik. Amma əhali söhbəti var, 4 milyon ondadır, 1 milyon məndə. Pol nəsgər toplamalıyam. Yəni, sən 2000 nəfəri burada saxlayırsansa, demək sənin məndən nəyəsə şəxsi qərəzliyim var. 3000 nəfəri bura yolla, sonra nəyə? Burada 3000 nəfər yolla, yəni İran sərhəddinə adam yığırıq uşaqlar. Uşaq deyirəmsə, məndən böyük olanlar varsa, yəni pis başa düşməyin. Lord of Emin var, onu da videolarını izləyə bilərsiniz, dostumdur. Girib, yəni kanalına baxa bilərsiniz. İyi butonuna buradan böyük yenə, buradan yəni böyük ehtimalla qoyacam iyi butonuna. Videonun əvvəlində bəlkə də çıxıb, yəni orada fikir verməmsənsə, indi gir, bax, yəni maraqlı videolar var, pis deyil. Gələn videoda dediyim kimi izləyicilərimin, yəni bu videonu çəkməyimi yəni, istəyənlərin, bu videonun yorumunda kim yazsa ki, Age of Civilization çək, gələn videoda onun adını çəkəcəm videoda, yəni
bu qədər bizə dəstək olduğu üçün 13000 nəfər də Bakıya yollayaq. Həll elədiyi söhbəti görək nə vəziyyətdədir assimilasiya işləri. Gördüyünüz kimi bunu da belə yaşlı rəng deləməliyəm. Türkiyə kimdən savaşırsa? Qurban olun, bana normal adamla savaş. Qardaşım, mən sənə deyirəm ki, birləşə İrandan döyüşək. Deyirsən İtaliya ilə dalaşıram. Hə? Başqa kimdən müharibə edəsən sən? Maleziya savaşını qutardı. Bəs, qardaşım. Bu nə deyir, bu nə vəziyyətdir. Türkiyə yəni gördüyümüz kimi çox cəsarətlidir. Özündən biraz zəif dövlət olsa, yəni İtaliya ilə savaşmaq. Savaşaram, gedib ora necə çıxım mən? Hələ İrandan savaşmaq istəyirəm axı mən. İtaliya ilə arxağızdayam, dəstəyimizdəyəm, yəni pul yollayaq Türkiyəyə. Türkiyəyə pul yollayıram, əlaqələrimiz pisləşib. Ona kömək eləmədim deyə məndən biraz inciyib də, yəni. Yəni pul yollayıram, va. Dəstəyimi mən ancaq belə göstərə bilərəm. 30000 pul yolladım. Yəni istəyirsənsə biraz da pul yollayım, yəni əsgərlər basket başlarını oynat onların. 50000 pul yollayıram indi o ki, Türkiyəyə əlaqələrimizi gəlişdirək. Rusiya ilə əlaqələrimizi gəlişdirək. Daldan vurmasın bizi İrandan döyüşəndə. Gəl dost olaq səndən. Onsa dostluq, qardaşıq, yəni müttəfiqik. Türk birliyi heç vaxt bitməyəcək bizim dostluğumuz. Ona görə də ya sənə yenə pul yollayım. Pul. 70000-ə yaxın pul yollamışam. Və gördüyünüz kimi dağıdır ki, qəbul edirsən, eləyəcək. Niyə eləməyəcək ki? Türkiyə gördüyünüz kimi niyə böyümür? Bu kimdir? Arnavutluq. Yunanistan deyə bu. Hə, Yunanistan dağılır. Türkiyə ged Yunanları əzdən. Niyə neysən, neysən. Yunanistanı əzirlər onsuz da. Sən də ged yıxılana bir dənə zərbə sən vur. Osmanlı torpaqlarını birləşdirməyə çalış. Gedib daha İtaliya ilə döyüşüb özü yormadan. Çin döyüşü vardı. Yorma yazın. Sizcə Çin qabaqdadır yoxsa Rusiya? Ya, yazdısa görürsünüz. Yəni Çin Rusiyanı dağıdır. Dağıtmasa da yəni öndədir. Görə əskərlərin görürük də burada. Mongollara yazığım gəldi. Başqa Amerika görə imzaladı. Kanada razı gəlmir. Amerika buranı hələ tapdaq altında saxlayır. Başqa vəziyyətlər necədir? Vəziyyət belədir. Azərbaycanımız bütün Qafqaziyanın hakimidir. Videomuz görə neçə dəqiqə olub? 17 dəqiqə olub. Türkiyə, İtaliya savaşı başlayır. Əgər yorumda türklər varsa, kimin qazanacağını təxmin eləyə bilər. Lər, məncə Türkiyə qazanacaq, çünki Türkiyə hər zaman qazanır. Yəni, hər cür Türkiyə qazanmalıdır, çünki daha şeydir, güclüdür. Bir də ki, İtaliyanın əsgərlərinə bir dənə baxın, yuxarı cəbhədədir, nə bilim, nədir bu ölkənin adı? Fransadır, İsveçrədir. İsveçrə niyə bu qədər balacadır? Balaca olsa da məndən güclüdür, ekonomi güclüdür, Avusturiyadır. Yəni çətətdə adamları daha çox oradadır. 8000 burada var. Türkiyə burada əskər yığır. 30000, 40000. Şey, Türkiyə alacaq. İtaliya dağılır uşaqlar. Türkiyə İtaliyanı göydə alar. Ha, belə hap beləyəcək Romaya qədər gedib çıxar. Türklər onsuz da bir dəfə yəni gəlib Romanı məğlub eləmişlər. İndi Yunanlılar yəni. Yenə yəni Romaya qədər gedib çıxacaqlar məncə. 50000 nəfər. Şey, Türkiyə dağıdı, sökürək qardaşlarımız. İndi nəyə çağırırsan? Yo, mən daha Qazaxıstanla döyüşməyəm. Haqlı sözümdə bax, Qazaxıstanla mən döyüşdürməm. Güclü ola bilərəm ondan, amma mən Qazaxıstanla döyüşmək istəmirəm, qardaşımsan, bəs. Türkiyə çox, baxın, İraqla savaşdadır, məqsədi nədir, mən başa düşmürəm. Türkiyəyə mən pul yollayıram, yollayacağım da. Əgər videonu izləyən türk varsa, pis başa düşməsin, savaşda olduğu ölkələrə bir dənə baxın. Çox bilmirəm, amma Türkiyəyə də savaş elan edirlər, o deyilir, amma bilirsiniz necədir? Çox adamla döyüşür, yəni mən pul yollayacağım. Pul yollayacağım ki, əskər alsın, belə qəşək özün qoruya bilsin, qəşək pul yıxsın, ekonomisi yerində qalsın, onsuz da güclənib ekonomisi. Amma, mən yəni Türkiyəyə başqa necə kömək eləyə bilərəm ki? Ən yaxşı köməyim ona pul yollamağındır, mən də pul yollayıram, qəbul eləyir. Yenə pul yollayıram. Bundan sonra pul yollayamayacağım, çünki özüm də döyüşməliyəm. Bu videoda yəni özümüz döyüşdük ilk 13 dəqiqədən. Ondan sonra Rusiya, Myanmar. Myanmar bir dənə mahnısı var, deyə yadıma düşdü. Myanmarın son bir ataka keçməyindən Rusiyaya dəstək olmağı ilə, yəni Çinin
sinin bəlasını verir. Daldan vurulan zərbə pis gelir yani adama onun başı için. Myanmar yani bir oturuşda olduğu yani yeri möhkəmlətdi. Gördüyünüz kimi. Bir oturuşda olduğu yeri möhkəmlətdi yani. Abdülhamid Mohtaş deyil kanalımdan bəhs edəcəkdim. Bu videonu çəkəcəcə mesaj attın. Başka YouTuber olsaydı əsəbləşərdi, əsəbləşmirəm. Bəhs edirəm. Baxın, indi yox kommentinə yazıram ki, indi çəkdiyim videoda bəhs etdim. Dəqiqə 20:00. Da bağışda indi yadıma düşdü. Biraz var, tez yazsaydım, tez bəhs edərdim. Bu videomuzda yani Qafqaziyanı topladıq. Gələn videomuzda nə edəcəyik? Gələn videomuzda da edəcəyimiz iş nə olacaq? Yəni İran torpaqlarını, yəni döyüşə başlayacağıq. İran torpaqlarını alacağıq və Türkiyə, İraq gözlü dövlətdir. Yəni bir dəfə məni yıxıb bir ağır. Doğrusu döyüşmüşü yuduzmuşam. Türkiyəni səhv bilirsiniz nə oldu? Çox adamla döyüşür. Onun üçün çarəsi yoxdur. Ekranı qatıqlatdım yana. Və Özbəkistan da deyəsən şey eləyib, Türkmənistan torpağını işğal eləyib. Gəlin belə eləyək. Pakistana deyək ki, qardaşım, gəl mənlə ticarət elə, İrana savaş elan elə. İraqa da deyək ki, sən də İrana savaş elan elə. Qoy İran belə şey olmasın da, başa düşsən. Türkiyəni qurtarmaq üçün 3-4 dənə dövlətə deyirəm ki, İrana savaş elan eləyir. Görək, qəbul eləyəcəklərmi? Böyük, qəbul eləməyəcəklər nə deməkdir? Allah, qələt eləyir, hamısı qəbul eləyəcəklər. Yəni onlar yaxşı dövlətlərdir. Qəbul eləyəcəklərinə mən inanıram. Pulumuz qutardı. Hamısı qəbul elədi. İndi bu dəqiqə İran bu qədər adamdan savaşladı. Türkiyə ilə İraq müharibəsini biraz dayandırmağa çalışır. Amma ona görə belə elədim. Bu qərara gəldim. Demək neyini? Sən gedirsən bura doğru. Mən savaş elan eləməmişəm. Eləməmişəm, eləməyim də bir turda gözləyim. Bunlar girsinlər İraq. Bunlar İrana girsinlər, sonra baxın, taktikaya baxın. Bu getdi İraq sərhəddinə, mən nə edəcəm? Allah savaş elan elə də, tormuzluq niyə edirəm, ala mən? Savaş elan elə. Sənin bağı yarın gedəcək bura. İrandan qısa müddətdə qoparda biləcəyimiz qədər torpaq qopartmalıyıq. Sən gedirsən bura qədər, yox. Biraz belə tələsmə, özüvə gəl, nəfəs al, oksigen çatsın beyni və dərindən. Belə belə elə, özüvə eləsin, va. Siz al edəsiniz, siz buradan çıxartma eləyin dənizə. Sən 16 minli ilə get bura, ya ora getmə. 4000 nəfər, 3000 nəfər bura yolla. Geridə qalanları bura yolla, yəni. Bir işim var. Geridə qalanları bura yolla. Baxışın, yəni bizə qıraqda bir şey oldu, danışmaq vacibiyyətində qaldım. 12 min nəfəri də bura çıxartma elə. Ya Muhammed, ya Ali, Azərbaycan irəli, getdi. Aksiyon yox dediniz, alın aksiyonun zırı, dibi. Videoda yəni dünya dağıdırıq. Bir videoda 20 dəqiqədə gördünüz də nələr elədim. Yəni demək olar ki, bütün Azərbaycanı topladım. Qafqazın sahibin sübut elədim sizlərə. Yəni, bir videoda eləyə biləcək ən çox şey elədim. Yəni, eləyə biləcəyim ən çox şey elədim və məqlub olduq həzibi. Ay, özümüzə gəlin. 3000 nəfər. Siz də bura doğru irəliyin. Diyanlı söhbəti yox deyin. Diyanmaq nədir? Diyanmaq biz. Diyanmaq bilməməliyik. Öz torpaqlarımızı şey eləməyək, yağmalamayaq. Bura bizim Cənubi Azərbaycanımızdır. Tehranı alsaq, babat ulduz götürəcəyik. O da nə deməkdir? Çox torpaq ala biləcəyik. Siz tez Tehranı irəliyin, tez. İrəllə. Heç İraq Tehrana girməmişsiniz. Baxın, Türkiyəyə xeyrim oldu gördüyümüz kimi. İran da İraqla döyüşür deyə məndən çox. İran deyək ki, indi Azərbaycanda İraqın qarşısını alım, sonra Azərbaycana keçərəm. 17 min nəfər burada adam var, 29 min oldu. Tez olun. Nə inirik? Siz bura gedirsiniz. Siz bura doğru irəliyin. Siz neyin? Siz bura gedin. Bir dəqiqəyə İranın başqalarını da savaş yerinə eləyək. Çünki 29 min adam var mənim sərhəddimdə. Bu çox pis olacaq.
Türkçe kardeşim, yox Türkçəni çağırmıram demişəm. Türkçəni çağıranda da istəmədiyi şey qalmır. Bütün dünyanı istəyir məndən. Ona görə Türkçəni savaşa çağırmıram. Sən də var, balaca dövlət ola bilərsən, amma əsas ürəkdir başa üstünə getdin. Yaşa! Azərbaycana baxın, Azərbaycanımız böyüyür gördüyünüz kimi. 29 min nəfər deyəsən. Çox ağır danışdım qardaşım bağışda. Xahiş edirəm, mənə gəlmə. Də sənə dedim mənə gəlmə. Neynəmişəm sənə? Uzağı var, bir iki dənə torpaq almışam hə. Onu da halal elə. Bakın mən hara deyirəm savaşdan hara gelsin. 2600 nəfər də bura. İran, bax gəl işlər çox uzanmamış. Yəni sənin çox belifi mən qırmamış. Gəl barış imzalayaq. Mənim Azərbaycanımı ver mənə. Cənubi Azərbaycanımı. Get kef elə, neyse elə. Sənə deyimirəm, heç eləməyəcəm. Get həyatımı yaşa. Razı olmursan, görürsən. Görürsən, razı olmur. Amma mən sənə deyirəm, get kef elə. Deyirəm, get həyatımı yaşa. Mən sənə verirəm də, fakt mən sənə bunları verirəm də. Bu qədər torpaq verirəm. Mənə bu qədər torpaq versələr. Yəni, saxlayıram da torpaq alırsan da. Hamısını almıram ki. Elə təpki göstərsən ki, elə bir. Daha neynədim sənə mən? Biraz torpaq almışam da 100 ildir işğal altında saxlayırsan, sömürürsən insanlarımızı. 40 milyon Azərbaycanlı var orada. İndi deyir, sülhümü qəbul eləmirəm. Mən nə sülhümü qəbul eləsən? Haqqın yoxdur, nə sülhümü qəbul eləməmək. Yox, bu sənə nazlıq eləyir. Sevinərsən o qədər torpaq alını dolduracam, bütün torpaqları alacam. Bir de Türkiyə torpaqları görə nə vəziyyətdədir? Böyümüsən Türkiyə? Yox, Türkiyəmiz zəifliyir. İraq bitdi, İraqa dedim indi, İraqa güvəndim dedim indi. Partladacaq, beləyəcək, eləyəcək, İraqın özünü halını ağlamaq lazım. İraq öz gününə yanan biri. Belin sındırıb İran onu. Demək sənəm burada o izin 14 min nə yaşayıram amma. 14 min nədir? Həyatım son gəldi uşaqlar. Getmədən eynəmişəm sənə. Bitirində bunun belin sındırında türkmənlərə mən inanıram. Türkmənlər türkdürlər. Buna görə də yəni hər şey edə bilərlər. Dağdarlar onların belini. Farslar və isə türklər. Sizə türk birliyi deyil, ərəb türk birliyi və isə fars birliyi. Kimi gedir bu video? İranın da hara? İsfahana gəldi mi? Səfəvillərin ikinci paytaxtı olan, ikinci, üçüncü de bilməm, İsfahanı ələ keçirdim. Da nə istəyirsən? Mənim topladığım ulduz. Da, nə deyiməsən? Kimdən savaşırsan? Qardaşım, mən... Sərfən türkmənlərə hücum elədim. Bağışda, gəl barışaq, nə deyirəm, mən sən? Gəl barışaq, mən sənlə döyüşmək niyyətim yoxdur. Vapşem belə də, sən mənə savaş elan eləyirsən, sən mən də Özbəkistana deyirəm ki, bura bax. Neysən, mən də Özbəkistana deyirəm ki, Özbəkistana. Sən də Türkmənistana savaş elan elə. Da ağ eləməyin, mən deyirəm, sən biraz inkişaf elə, türk dövlətçisən, böyü, özü və gəl, beyni və oksigen, yəni belə güclən də çox torpağın olsun, daha güclü ol, türkçəyə güclənəsən, gəlib mənə savaş eləyirsən, bu qədər də olmaz da, mən yenə nerv elədiləri bunlar. Al bu torpaqları geri al, Təbrizi zadə al, al yanları, al, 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 de hara qədər alabilsən al, türkçəyə, bu qədər belə yox, belə bəsdir. Amma mən nə göstərəm? Facecam yoxdur. Əl hərəkətləri eləyirəm. Ağ eləyirsə, İran çox ağ elədir. Barışmırsan, sən barışmadıqca, faktı olaraq. Sən mənlə bu sülhü imzalamadıqca. Mən daha çox əsəbləşəcəm, daha çox hücum eləyəcəm, daha çox döyüş yaşayacaqsan. Bu da nə deməkdir? Yəni, daha çox torpağın gedəcəkdir. Yəni, daha çox işğal eləyəcəm. Nə var idi burada yağmalar? Yox, mən yəni xalqa əziyyət verən insan deyiləm. Nə eləyirəm, yəni insanlara eləyirəm, xalqa heç nə eləməyəcəm. Bəsdirin da. Vəziyyəti var, bütün dünyanın... Yox, oldu İran. İran yox, elə deyim. İlk, ikinci bölümdə də belə bir şey yaşamışdı, amma onda səhvən İran yox eləmişdi. Bu səhvən istəyərək, yəni bilə istəyərəkdən... İranı yox eləyirik. Bu torpağı mən neyinirəm ki? Bir-iki dənə də ulduz qazanaq, buranı alaq. Buna da razıyam. Çox babat.
Çox belə super, əla. Qaytar, qaytar kef eləyə. İkimiz də böyüyək. İkimiz də böyüyək nə da? Oranları mənə versə, heç nə qalmayacaq. Ayda, siz mənim problemlər. Təbrizə yaxınam deyə, İranlılar Təbrizdə çoxdur. Nə deməli, yəni, belimi ona görə sindirirlər mənə. Adamım qalmadı, nə qədər. Allah bəlağız versin. Ay! Uşaqlar, dövlətimizi gücləndirəcəm, böyüləcəm, yaxşı eləyəcəm deyərkən yenə deyəsən batırdıq. Yəni, həmişəki aptalıb, həmişəki seriyalar, eyni səhnələr yaşanır. Nə olacaq indi? Nə yaşanacaq? Amma Azərbaycanı böyütdüm görürüz ki. Döyüşmədiyim dövlət qalmıyor, az qalsın Qazaxıstanın. Türkiyə var, böyüdür. Yəni, bu ya şərəfsizdir deyə mən nə deyim heç. Eliyəsdən eliyəcəm, döyüşəsdən döyüşəcəm. Yox, qana qan dişə diş. Bu gündən sonra belədir. Mənlə döyüşəm, mənlə döyüşəm. Əşədənin namısı verin uşaqlar. Sonumuz satır. Dünya neçən sıralamasında? 39-cu sıralamaya qədər inmişik. Sən bir sənin eynək. Get bu İraqın dərsi vermək lazımdır. Görəm qatıqlayıb o bir şey. Yəni, sənin haddin var ya, biz sənə müttəfiqiyə, müttəfiq. Müttəfiq deyilik, müttəfiqimin düşməni. Sən amma yenə də eyni uğurlar üzərində savaşırıq. Bizim məqsədimiz eynidir. Eyni məqsədimiz eynidir. Başa düşsən bu nə deməkdir? Yəni, məqsəd deyilən bir şey var həyatda, bu sənlə məndə eynidir, eyni məqsəd uğrundayıq, İranı bitirmək uğrunda döyüşürük. Yəni, sən burada mənə savaş elan eləmək, böyük səhvdir yəni. Elə bil mənə qulağa sacaqlar, videoda belə çox təpki verirəm, özüm belə hiss edirəm. 455 nəfər qalıb, səncə də onların belinsindir. Sən də burada əsgər bas, İraqın qarşısını almaq lazımdır. Gəl barışaq, gəl barışaq da mən çox istəmirəm də deyirlər, çox istəyən azdan da olar, gəl barışaq. Sən də ki, dirəm sən boğazımdasan, yə. 5 dənə torpaq var, gəlib mənə savaş eləyəni. İran qalır, İran sağ, İran yox oldu. İran yox oldu, onun görə də neyin əməliyi, tez bir müddətdə İran. İran, barış müzakirəsi, başlayaq. Bu torpaqları alaxan mısın, hə? Ondan sonra tez İraqdan da. İraqa görə görəm, nə oldu? Mən nə qədər torpaq ala bilirdim, azaldı. Nəyin isən sən? Nə yaxşı isən, nəyəsən? Əla, fəsio. Bütün məqsədimizi yönəldirik İraqa. İraqa yönəldirik bütün məqsədimizi. Çünki İraq öz səhvləri eləyir. Gəlib, yəni, o arxadan vırılan zərbə demək söhbəti. Də bu. Biz görürsən ki, savaşdayıq, ikimiz də müharibədə, ya nəyə lazımdır? İndi İranın torpaqlarını mən səndən geri alayım. Belə qəşək-qəşək içində, oh, deyəcəksən. Onu deyəcəksən, başı öyb, sən nə oynasasam? Mən beynim söndərlərim bunlar. Videoda yenə 33 dəqiqə oldu. Mən qısa video çəkəm, bilirəm ki, əlimdən gəlmir, əlimin içindən gəlmir. İndi bütün dünya ilə Türkiyə nə daha ağzımı saçdım. Bütün hər kəs İraqa hücum eləyəcək, görəsən sən. Dostlarımı yığın, böyük qardaşlarımı yığın, gətirəcəm üstümə sən. Kim üstümə İraqa qarşı? Mən əsəbləşirəm belə ki, onda arxadan vurulan zərbələrdə çox əsəbləşirəm. Fədl, biləm, zəif dövlətsən, amma güc birlikdədir. 10 dənə bağaza birləşib, neçə dənə güclünün belini yıxa bilər, yəni, başa üçsünüz siz bunu, sözün mənasını. Birləşin, İraqı da yıxaq, birləşirik, koalisyon qururuq, bir-bir bütün dövlətləri yıxırıq, belə-belə irəliyirik. Belə-belə məşhurlaşıq nə idi, belə-belə güclənirik, beynim ancaq ona kod danıb ki, Türkiyə çox güclü oldu, qəşək oldu, Türkiyəmiz gücləndi və görürsünüz, İraqa nə tərk edir, başqalarına çağırmaq ehtiyac yoxdur bir şey. Türkiyəmiz İraqı dağıdır, amma Türkiyə bizə də bir-iki dənə torpaq bıraxdı, qardaşımız aramızı yaxşılaşdıraq.
Aa, mən sənin dar günündə sənə nə qədər pul yollamışam. Sən mənə kömək eləməlisən deyəndə ki, yəni sən mənlə aramı yaxşı tutmalısan. Aramız bizim niyə 160-dadır? İzləyicilərimlə mənim aramdakı səviyyədən azdır. İzləyicilərimlə mənim aram yaxşıdır. Yəni belə olmalı. Çünki siz dəyər verib videolarımı izləyirsinizsə, mənim sizinlə aram yaxşı olmalıdır. Buna qədər izləyən varsa da demək, sən ki, abunə olmuşsan, yəni olmamışsan demək söhbət yoxdur. Olmamışsan, sən yadından çıxdı, yəni olasan deməkdir. Həmədan. Həmədanımız alaq. Həmədan işğal altındadır Həmədan. Həmədan bizim deyil. İranın torpaqları geri qaytarıldı. Nə oldu? Nə oldu hə? Bayaqdan belə-belə eləyirdin, hə, eləyirdin. Nə oldu? Ağlayarsan, bizlə savaşanın axırı belə olur. Dostum, indi biz tampon bölgə yaratdım orada. İraqla İran arasında tampon bölgə yaratdım. Hoppa biz, hipofiz. Hipofiz biz. Gücləndi uşaqlar. Böyük Azərbaycan yaratdı. Musulu fəth elədi. Musul, nə deməkdir? Musula gedib çıxmışıq. İranın yerdə qalan torpaqlarını da alsaq, bizim qismində olanları. Bilirsiniz biz nə boyda olacaq? İranla sülhümüzə nə qədər qalıb? Ekonomimiz 541 min, 90 min. Sülhümüzə 2020, oyda 2 il. 2 il kimdə dözən? 2 il dözmə. İndi bilirsiniz nə edəcəm? Əsgər basacam, İranı deyəcəm ki, mənim belə torpaqlarımı qaytar, yoxsa sənə belimi sındıram. İran olsa ağlayır, bir dəqiqə deyən İran olsa, ayda ultimatum yollayan bilə. Türkiyə qardaşım, səndən torpaq istəyirəm. Torpaq! Bu aranı mənə verin, birləşsin torpaqlarım. Ki, hara qaldı ki, asimilə etmədiyim. Mən bilən hər yerə bastım, xala nə qədər pul vermişəm, asimilasiya etməlidir. Bu nə qədər, pul sömürürləri məndən. Məkanın sahibi gəldi. Bu, bir müddət sakitçiliyə qərq oldum, özümdən asılı olmadı. Video adı fikirləşirdim. Videonun adını görəsən nə qoymaya giləndə. Video adı nə ola bilər görəsən uşaqlar. Burada qapaq və şəkil çıxarmaq üçün şey eləyim. Nə donmadı? Belə göstərim ki, sonra oradan skrin alıb qapaq fotoğrafı ya da şəkil çıxararam. Belə də ola bilər. Belə olsun da, çəsən də və təhsil nə idi, hə? Məkanın sahibi gəldi, yəni müşkana, deyəm deyək. Düzəldəcəm indi qapaq şəkil. Ama deyəm də bir deyək, beynim xarab edəm. Sio, qapaq şəklimizi də çıxartdıq. Yəni, bu videoluq artıq bu qədər olacaq, dostlar. Qəşək gelişdi, yəni, böyük Azərbaycan qurduq, gördüyünüz gibi, müttəfiqimizlə birlikdə. Türkiyə ilə birlikdə bu qədər böyüdük. Türkiyə də böyüdü, biz də böyüdük. Gələn videolarda görüşəndə ki, sağ olun, salamat qalın, kanala abunə olmağı, like atmağı və videolarımızı bəyənməyi eyni şeydir. Gələn videolarda görüşəndə ki, sağ olun.